Xaçmazda Şəhid Orxan Çobanovun il dönümü qeyd olunub. Sentyabrın 29-unda Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov, hüquq mühafizə orqanlarının əməkdaşları, eləcə də rayon ictimaiyyəti və kənd sakinləri iştirakı ilə 44 günlük vətən müharibəsində vətənimizin müdafiəsi uğrunda öz canından keçən şəhid rayonun Pirqulova kənd sakini Çobanov Orxan Zahidoğlunun il dönümü qeyd olunub. Orxan Çobanov 1997-ci il avqustun 2-sində Xaçmaz rayonunun Pirqulova kəndində dünyaya göz açıb. Əskərliyini başa vurduqdan sonra Orxan müddətdən artıq hərbi xidmətə başlayıb. Vətən müharibəsinin ilk günündən döyüşlərə qatılıb. Gizir Orxan Çobanov 2020-ci il sentyabrın 28-də Füzuli döyüşləri zamanı şəhidlik zirvəsinə ucalıb. Sentyabrın 29-u doğulu boya başı çatılı Pirqulova kənd qəbristanlığında dəfn olunub. O göstərdiyi şücaətlərə görə ölümündən sonra Vətən uğrunda Füzulinin işğaldan azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Tədbir iştirakçıları əvvəlcə kənd qəbristanlığında şəhidin məzarını ziyarət edib, ruhuna dualar oxuyublar. Sonra şəhid Orxan Çobanovun xatirəsi tikilmiş bulağı ziyarət ediblər. Şəhid bulağında çıxış edən Pirqulova Orta Məktəbinin direktoru Leyla Eldarova bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin sentyabrın 27-ci ölkəmizə qarşı başladığı növbəti təxribat əməllərinə cavab olaraq, Müzəffər Ali Başkomandan İlham Əliyev rəhbərliyi altında rəşadətli Azərbaycan ordusuna həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində düşmən ağır məğlubiyyətə uğradı. 44 gün davam edən vətən müharibəsi Azərbaycan ordusunun şanlı zəfəri ilə baş çatdı. Əzəli Qarabağ torpaqlarımız erməni faşizmindən azad olundu. İstəsə yerindən oynadar dağı, çəkdirən düşmənə bil ki qəm dağı, canından keçər verməz torpağı, pozmaz peymanı andı şəhidlər, damarda axan qandı şəhidlər. Ey şəhid anaları dinləyin məni, bilirəm bütün ümidləri itirmisiniz siz. Başınızı uca tutun, fəxr eləyin ki, belə oğlanlar dünyaya gətirmisiniz siz. Adları ilə olublar dillərdə əzbər, düşmənə olublar hər iti xəncər, yoxdur onlara tay onlara bənzər, damarda axan qandır şəhidlər. Ağlama anam, dip tut başını, sil gözünün yaşını, dəmini qurut, sevindirmə düşməni, qəlbini ovut, ölməyən yaşayan candır şəhidlər, damarda axan qandır şəhidlər. Bu gün şəhadətə yüksəlmişəm mən, heç kim bölünməsin, qoy ana vətən, ruhum sizinlədir, köçürtirmədən, qoymadım düşməni, gürsün yurduma, fəxr elə mənimlə, ağlama ana, şəhidlik ən uca zirvədir inan, bunu təsdiq edin müqəddəs qınan. Mən amma o əlçatmaz zirvədə duran, cənnəti bəxş edib Rəbbim quluna, fəxr elə mənimlə, ağlama ana, vətəni canımdan üstün bilmişəm, xalqın tərəfindən mən sevilmişəm, Türkəm bir ölmüşəm, min dirilmişəm, qəhrəman deyirlər sənin oğluna, fəxr elə mənimlə, ağlama ana. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər, əyninə qanından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağıla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov tərəfindən ailəsi ilə söhbətlər aparılıb. Onların qayğı və problemləri dinlənilib. Şəhid ailəsi dövlətin göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya öz dərin minnətdarlıqlarını bildiriblər. Rima Akşiyeva, Başar TV Xaçmaz.